Reklamlardan sonra dərhal qayıtdıq studiyamıza və qonağımızı gecikmədən təqdim etmək istəyirəm, əziz izləyicilər. Qonağımız Bakı Şəhər Təhsil İdarəsinin İnformasiya Təminatı sektorunun müdiri İlhamə xanım Abdullayevadır. Hoş gəlmisiniz. Hoş gördük, hoş gəlmisiniz. Və dünəndən etibarən süjet getdi, təqdim oldu. Anonslar da getdi və hər kəsi maraqlandıran çox-çox suallar var. Tamaşaçılarımızı maraqlandıran, bizim özümüzü maraqlandıran, əməkdaşlarımızı maraqlandıran odur ki, rahat bolluca informasiyanı çatdırmağınızı istərdik. Elə birinci ondan başlayaq ki, birinci sinifə qəbulla bağlı, qəbul proseduru ilə bağlı yeniliklər var, dəyişikliklər var. Gəlin elə ümumi olaraq birinci çatdıraq, nədən ibarətdir dəyişiklər, sonra ayrıca hərəsinin üzərində dayanarıq, tamaşaçılarımızı izah edərik. Birinci sinifə qəbul artıq üçüncü ildir ki, elektron sistem vasitəsilə həyata keçirilir. Bu üçüncü ildə bilirik ki, hər işi başlayanda əvvəl bir pilot olaraq başlayırıq, sonra isə təkmilləşdirmə. Elektron sistemdə bu il demək olar ki, nəzərə çarpacaq dərəcədə yeniliklərdir. Ümumiyyətlə, sistemin layihəni tətbiq edərkən məqsədi ondan ibarətdir ki, ümumi təhsil məsələnin fəaliyyətində şəffaflığın təmin olunması, bu işə qəbul prosesində sərf olunan insan və zamana qənaət, daha rahat vətəndaş məmunluğu, ən əsası vətəndaş, valideyn, deyək ki, bugünkü körpə övladlarımızın bizlərdən məmun qalmasıdır. Yeniliklər, ən böyük yeniliklərdən biri, ən yaxşı, valideyn özü rahatlıqla istədiyi məktəbi, istədiyi müəllimi, istədiyi bölməni seçib məktəbə sorğu yerləşdirə bilir. Ən rahat olanlardan biridir ki, elektron sistemə daxil olmaq üçün heç bir ödəniş tələb olunmur. Ən rahat şəraitlərdən biri odur ki, indiyənə qədər uşaqlar müsahibə mərhələsindən keçərək məktəbə daxil olurdu. Bugün isə əgər məktəbə valideyn uşağın sağlamlıq haqqında tibbi arayışını təqdim edirsə, bu uşağın hər hansı bir durumunu yoxlamağına artıq ehtiyac yoxdur. Belə çıxır ki, bu isti yay günlərində, indən sonraki dövrdə heç bir uşaqları, heç bir məktəbə aparmaq lazım deyil. Bu uşaq üçün məktəbin qapısı o vaxt üzünə açıq olacaq ki, yeni tədris ilində uşaq birinci sinifin ilk günündə qədəm qoyacaq birinci sinifə. Yəni, məsəl ki, bax, yeniliklərdən biri odur ki, müsahibədən keçməyəcək uşaq. Bunu mən düşünürəm ki, yəqin uşağa bir psixoloji təzik kimi də qəbul etmək olardı öncə. Necə, təzik deyil də, yəni uşaq hələ ki, hazır deyil, o hazırlıq mərhələsindən keçir. Bir də gedir yayda o müsahibədən keçir, artıq daha bir gərginlik yaranır və bəlkə də uşağa hətta məktəbə getmək belə istəmir. Amma bundan belə siz azad etmişsiniz uşaqları. Bəli, burada bir əlavə edə etmək istəyirəm. Həm uşaq, hər bir uşaq ən çox müraciət etdiyi anası olur. Hər bir uşaq sabah, ana, mən məktəbə gedəndə mənə nə soruşacaqlar, nə deyəcəklər, mən necə dayanım, necə danışım. Bu uşaqların sual baxışlarından azad olunur. Və uşaq orada ona gözlənilən sualı verilməyəndə, biz bilirik ki, sualı verənlər də şəxslərdir, insanlardır. Və yaxud da hər hansı bir, həmin gün uşaq yorğundur. Siz düşünün ki, birinci gələn uşağın verdiyi, saat 10-da otağa daxil olan verdiyi uşağın psixoloji vəziyyətiylə gözləməkdə növbələrdə gözləyən uşağın vəziyyəti eyni ola bilərmi? Ancaq o uşaqlarımızın yaddaşında məktəb, birinci sinifə, güllü çisəkli gəldikləri gün kimi qalsın. Ən yaxşısı budur. Çox gözəl. İndi hazırda valideynlər də baxır bizə təbii ki, bu qeydiyyatla bağlı istəyərdim ki, o prosedurlar necədir? Məsələn, elektron qaydada hansı elektron ünvana daxil olub qeydiyyatdan keçməlidirlər? Qeydiyyat qaydası necədir? Bu barədə istəyirik, məlumat verirsiniz. Bütün valideynlər onlayn rejimdə məktəbə qəbul.edu.az saytına daxil olaraq qeydiyyatdan keçirilə Bu günə qədər tamamilə bu qəbul qaydalarından xəbərsiz olan istənilən bir valideyndə həmin sayta daxil olmaqla orada videorolik var. Tam aydın şəkildə qeydiyyatı addım-addım göstərən videorolik. Bundan başqa addım-addım qoyulmuş qeydiyyat qaydaları. Hansısa bir linkin üzərinə basır, birinci addımda nə iş görmək lazımdır odur. Burada bir çətin bir, heç bir prosedur yoxdur. Onlayn rejimdə istifadə edən hər bir adam ya onun özünün şəxsiyyət vəsiqəsinin kodunu daxil, fin kodunu daxil etməklə bütün məlumatları avtomatik alır, heç doldurmaya ehtiyac yoxdur. Övladın şəxsiyyət vəsiqəsini daxil edir, yenə bütün məlumatları bazadan alır. Beləli üçüncü addım valideyn üçündür. Məktəbi seçir, bölməni seçir və istədiyi müəllimi seçib məktəbə sorğu yerləşdirir. Bir də bunu bacara bilməsələr necə? Yəni, bununla bağlı nəzərdə tutulan bir məqam var mı? Ya bacara bilməsələr, ya da elə yerlər var ki, internet yoxdur. Onlar nə edəcəklər bəs? Bəli, biz bugün düşünək ki, bizim bəzi evlərdə var ki, internet yoxdur. Ona görə bunlar da ayrıca düşünülmüşdür. Bütün Bakı şəhərinin inzibati rayonlarını əhatə edən 50 məktəbdə
həmin vətəndaşlara kömək etmək üçün qeydiyyat mərkəzləri yaradılmışdır. Alternativ qeydiyyat mərkəzləri haqqında bütün məlumatlar, iş rejimi, hansı məsələlər, bütün hamısı Məktəbə Qəbul Eduaz saytında öz əksini tapmışdır. Bir də maraqlı nə gəldi? Qeydiyyat nə zamandan başlayacaq? Bu haqda da məlumat veriləcək yəqin ki, insanlara. Qeydiyyat mart ayının 15-dən başlayıb, sentyabrın 15-də sona çatır. Elə bu yerdə bir statistika, bəli, bir statistikan deyim ki, bizim vətəndaşlar nədənsə çox narahatdırlar. Artıq bir gün keçib də, bir sıqa deyək. Məsələdir sizə deyim, niyə görə narahatdırlar? Yəni, daha çox burada hansı ki, sizin idarədə şərait yaratdı ki, valideynlər uşaqlarını hansı müəllimi yazdırmaq istəyirlərsə, onun sinifinə qoymaq istəyirlərsə, təbii ki, azaddırlar bu seçimdə. Mənə elə gəlir ki, bu nöqtəyi nəzərdən artıq hamı bir-birinə yarışır ki, daha tez qeydiyyatdan keçsin və övladı, belə deyək də, istədiyi müəllimdən dərsləri mənimsəsin. İlhamə xanım, burada belə bir xırda məqam var. Xırda məqamı çatdırmaq istəyirəm sizə. Məsələn, belə deyək də, bir müəllim auditoriyada 25 nəfər üçün, şagird üçün təbii ki, dərs deyəcək də. Yəni, bu say 25-dən, 30-dan yuxarı olarsa, bax, burada prosedur necə olacaq? Ümumiyyətlə, prosedur hər bir təkcə 25, 22, 27, normativ qaydalara görə sinif 20-lə komplektləşməli. Minimum hədd 20-dir. Bundan üzəri olan otaqların, siz bilirsiniz ki, qaydalara uyğun olar, hava şəraiti, həcmi, ölçü, bütün bunlar nəzərə alaraq, hər bir sinifin otağının şəraitinə uyğun olaraq şagird sayı müəyyənləşdirilmişdir. Maksimum şagird sayı isə sinif otağının şəraitinə uyğun müəyyənləşdirilmişdir. Mən deyərdim ki, əsasən, bugün rahatlıqla siz bu sualı bəlkə də 3 il, 4 il bundan əvvəl mənə versəydiniz, tərəddüd edərdim sizə cavab verməyə. Bugün isə tərəddüd etmədən cavab verə bilərəm ki, bugün hal-hazırda bizim məktəblərdə dərs deyən müəllimlər hamısı imtihanlardan keçmiş müəllimlərdir. Dünən qeyd elədi ilə bu məllimlərdir. Fəxr hissindən deyirəm ki, bizim bugün ibtidai siniflərdə dərs deyəcək müəllimlərimiz həmin imtihanlardan yüksək bal toplamış və tamamilə savadlı müəllimlər o məktəblərdədir. Ona görə də heç narahat olmadan, əgər bu müəllimdə yer yoxdursa, digər bir müəllimi rahatlıqla seçə bilərlər. Çünki onların müraciət etdiyi müəllim heç də o birisi istədikləri müəllimdən geri qalan bir müəllim deyil. Burada bir statistikanı da demək istəyirəm. Bir gün ərzində 5701 vətəndaş öz övladı üçün məktəbə sorğu yerləşdirib. Bugün səhər-səhər statistikası 5701. Bu isə həm siz deyən məsələni həyat edin, həm də bir rahatlıqla və biz bugün çox məmun və yaxşı hiss edirik ki, çəkilən əziyyətin birinci bəhrəsini gördük. Deməli, sistemdən qeydiyyatdan keçmək asandır ki, bir gün ərzində 5701 vətəndaş valideyn məktəbə soru yerləşdirə bilir. Əslində, İlhamə xanım, bu sistemlə hər iki tərəfin işi rahatlaşıb, asanlaşıb. Təhsilinizə gətirin, 5701 nəfər deyirsiniz ki, qeydiyyatdan keçib. Bu, bir sutka ərzində baş verib. Amma siz o boyda insanı düşünmürəm ki, bir sutka ərzində qəbul edib qeydiyyatdan keçirmək mümkündür? Yəni, siz təcrübəniz var artıq bu sahədə. Bəli, hər hansı formada qəbul etsək də bir gün ərzində mümkün deyil. Digər düşünək ki, bu paylanmış şəkildə 298 məktəbdə həyata keçəcəkdir, ancaq yenə də növbədə öz evində digər işlərini görə-görə cəmi heç 10 dəqiqəlik bir, 5-6 dəqiqəlik bir prosedurdan keçərək övlatanı məktəbə sorğu yerləşdirə bilirlər. Sizdə belə bir rəqəm varmı bu il nə qədər birinci sinifə gedənlər olacaq? Ümumiyyətlə, illər üzrə biz artımları müqayisə eləmişik. Ciddi artım gözlənilmir. Maksimum artım 44-45 min arasında düşünülür. Və lise gimnaziyaları qəbulla bağlı da istəyirəm ki, İlhamə xanım, bu barədə istəyirəm, məlumat verəsiniz. Bu barədə məlumat vermək daha vacibdir, deyərdim ki. Çünki ilk dəfə olaraq bizim lise və gimnaziyaların mikro ərazisində yaşayan vətəndaşların övladları həmin lise və gimnaziyalara müsabiqəsiz qəbul olunacaqlar. Bu ilk dəfə olan haldır. Bəli, müsabiqəsiz olaraq. Əgər bu uşaq lise və gimnaziyanın ən yaxın həyətində onun üçün müəyyən edilmiş, icra nümayəndəliyi tərəfindən müəyyən edilmiş mikroərazidə yaşayırsa, həmin lise və gimnaziyaya yalnız elektron qeydiyyatdan keçib, valideyn aparıb, uşağını da belə aparmadan sənədləri təqdim edəcək. Bu ilk dəfədir. Burada belə bir sual çıxa bilər ki, bu sistemdə necə tənzimlənir? Çox rahat olaraq tənzimlənir. Sistemdə artıq elektron baza yerləşdirilmişdir. Bütün məktəblər, mikroəraziləri.
Valideyn qeydiyyatdan keçdikdə bilirik ki, bizim hər birimizin şəxsiyyət vəsiqəsində bizim qeydiyyatda olduğumuz ünvan var. Yəni, biz burada bu zamanda heç nə valideynlə görüşmürük, nə valideyni məktəbə yönləndirmirik. Qeydiyyatdan keçdiyimiz ünvanla bazada olan sistem özü onu avtomatik yoxlayır. Əgər həqiqətən həmin ünvan, həmin məktəbin mikro ərazisindədirsə, valideyn yalnızca sənədləri aparıb o liseyə və gimnaziyalara təqdim edəcək. Burada harada bir operativlik lazımdır da ki, yəni daha tez müraciət etmək. Liseyə və gimnaziyalar üçün o önəmli deyil. Liseyə və gimnaziyalar üçün qeydiyyat mart ayının 15-dən başlayıb mayın 31-də bitəcək. Çünki yəni burada o müəllim seçimi falan belə bir şey yox. Hamısı var. Orada da var. Eyni qayda hamısı orada var. Sadəcə burada iki üsulla deyək ki, qəbul olur. Biri mikro ərazidən yaşayırsa, heç bir müsabiqə siz qəbul olunur. Ancaq digər bizim elə insanlarımız var ki, istəyir ki, övladları Bakı şəhər təhsil idarəsinin nəzdində fəaliyyət göstərən lisey və gimnaziyada və yaxud da birbaşa nazirliyə tabi lisey və gimnaziyada övladı oxusun. Bunun üçün də məhdudiyyat qoymuruq. Bizim orada kifayət qədər yerlərimiz olduğu üçün yenə elektron sistemlə qeydiyyatdan keçəcəklər. Orada özləri görürlər ki, onlar mikro ərazidən deyillər. Bu zaman müsabiqə yazıl düyməsini vuracaqlar. İlham xanım, deməli, qeydiyyatdan keçirlər, sorğu göndərilir. Sorğuya cavab verildikdən sonra sənədlər mi təqdim olunmalıdır məktəblər? Bəli. Bir də sənədlərə nələr daxildir? Çox xahiş edərdim, tamaşaçılarımız yəqin ki, bunu da bilmək istəyir. Bir də valideynin şəxsiyyət vəsiqəsi mütləq lazımdır, həm qeydiyyatda, həm sənədlərdə. Bunları deyək, vurgulayaq. Əvvəlcə onu deyək ki, qeydiyyatın sorğunun cavabı anındaca gəlir. Avtomatik olaraq ki, aparın mart ayın 15-dən iyun ayın 14-dünə qədər sənədlər, birinci mərhələ üçün orada mərhələlər müəyyən olunub, iyun ayın 14-dünə qədər sənədləri məktəbə təqdim edin. Yəni, düşünmün ki, bugün mən martın 15-də keçmişəm, mütləq sabah aparıb sənədlərimi verməliyəm. Bu müddət ərzində. Bəli, o müddət ərzində, yəni vətəndaşlara bu imkanda yaradılır. Şəxsiyyətini təsdiq edən sənədin əsli və surətidir. 2-3 ədəd fotoşəkil, övladının sağlamlığı haqqında arayış, bir də elektron sistemindən çap olunmuş ərizə mütləqdir. Çünki biz mütləq valideyn məktəbdə oxumasına verən, övladının məktəbdə oxumasına verən əsas şərtlərdən biri elektron qeydiyyatdan keçməsidir. Yəni, ərzə dediyiniz o qeydiyyatdan keçməyənin... Bəli, qeydiyyat keçmə zamanı öz avtomatik həmin məlumatlar dolur. Sadəcə çapa verib o məktəbə... Çapa verib aparmaq. Bəli, əgər çapa vermədə də problemləri olarsa, bütün məktəblərdə bu işin təşkili üçün zəruri şərait yaradılır. Bəli, valideynlər üçün bu qədər şərait yaradıldı, uşaqlar üçün bu qədər. Mən düşünürəm ki, əslində, bax, bütün bu yeniliklər, bütün bu yaradılmış rahat, konfortlu şəraitdə məktəbə qəbul məktəbin dərsin daha doğrusu tədrisin yüksəlməsinə, keyfiyyətin yüksəlməsinə də şərait yaradacaq, mütləq belə olmalıdır. Dərslərdən də danışaq. İstəyirəm, daha çox valideynlər bir az giləylənir ki, bəs dərs yükü çox ağırdır, yəni şagirdlər üçün. Yəni, övladlarımız bir az daha çox çətinlik çəkirlər. İndiki dərsliklər, maşallah, mən özüm 30-32 yaşlı adamım. Düşünməli olursan, yəni bəzi. Məntiqi tapşıqları qədər hamı qalım edəndə inandıram, siz çətinlik çəkirlər. Bu barədə hər hansı bir təkmilləşdirmədən söhbət gedir. Yəni, dərsliklərin təkmilləşdirilməsi istiqamətində hansısa bir işlər görüləcəkmi? Gəlin belə deyək, bilirsiniz ki, hər bir tətbiq olunan yenilik özünün yeniliyi ilə və çətinliyi ilə gəlir. Bu bir məna olaraqdır. Ancaq gəlin, bəlkə müqayisənizə qayıtsaq, gəlin biz bugünkü övladları, bugünkü uşaqları bizim dövrün uşaqlarını yeniliyə götürməyək. Bizim əksinə proqramların bəlkə çətin olmasını yox, uşaqlarımızın zəhmətə az alışmasını qabardaq. Gəlin, bu istiqamətdə biz valideynlər uşaqlarımızı... Bəli, bizim uşaqlarımız indi zəhmət keçdikləri daha çox azalıb. Çünki istənilən anda telefondan girib istənilən məlumatı əldə edə bilirlər. İstənilən onlar üçün, belə deyək, daha rahat, əlverişli şərait yaradıldığı üçün onlar zəhmət çəkməyə bir az oxumağa. Çünki onlar istədiyi məlumatı kitaba əsl mənbə kimi baxmaq istəmirlər. Biz isə kitaba əsl mənbə kimi baxırdıq. Ona görə narahatçılığa ehtiyac yoxdur. Bu barədə də işlər gedir. Əslində, mən İlhamə xanımla haradasa razılaşıram. Niyə? Düzdür. Məktəb tədrisdə, yəni, bizim illərə nisbətən var bəzi məqamlar var ki, həqiqətən də baxırıq ki, daha ağırdır. Amma niyə bir uşaq, 2 yaşında uşaq telefonun bütün funksiyalarını öyrənə bilir, amma dərs tapşırıqlarını edə bilmir? Demək ki, burada zəhmət çəkmək istəmir, əziyyət çəkmək istəmirlər. İlhamə xanım, bu kitablarla dərsliklər elektronlaşdırılması məsələsi də sürətlə gedir. Yəni, bu istiqamətdə bizə nə məlumat verə bilirsiniz? Bəli, hal-hazırda dərslərin elektronlaşdırılması, belə deyək,
məqsəd təkcə dərsliklərin elektronlaşması deyil. Bu dərslik kağız formasında varsa, bunu yerindən elektronlaşdırıb qoymaq deyil məqsəd. Məqsəd o dərsliklərdəki interaktivliyi çatdırmaqdır. Bu istiqamətdə də çox yaxşı işlər gedir. Bəli. Minnətdarıq sizə. Minnətdarıq, təşəkkür edirik. Dəyərli fikirlərinizi bildirdiniz. Ümid edirik ki, sizi tez-tez görəcəyik bizim studiyamızda. İnşallah. Çox sağ olun. Çox sağ olun, təşəkkür edirəm. Bəli, dəyərli izləyicilərimiz, bir daha xatırladaq ki, qonağımız Bakı Şəhər Təhsil İdarəsinin informasiya təminatı sektorunun müdiri İlhamə Abdullayeva idi. Hava haqqında məlumat